Salam əziz müştərilər, Abşeron rayonu Məmməlli qəsəbəsində mərkəzi yola 150 metr məsafədə, avtobus 150 metr məsafədən keçən bir yerdə, ən gözəl yerdə, hündür yerdə, belə bir gözəl, yenicə təmirdən çıxmış, paket kupçalı evimiz çıxıb, 2,5 sotdadır əziz izləyicilər. Demək olar ki, 2 mərtəbədir. Gördüyünüz kimi, birinci mərtəbəndə yaşayış kimi də istifadə etmək olar. Bax, gördüyünüz kimi, qarajı, buradan da girişi var. Birinci mərtəbəsi təmirsiz olacaq. Buradan da giriş qoyulub, gördüyünüz kimi. Proyekt çox gözəl proyektdir. Evin berinə keçmək üçün yer nəzərdə tutulub. Keçid alırıq evin içərisinə. Qiyməti də çox əladır yerinə görə. Bax, mətbəxdən terasa çıxmaq üçün yer nəzərdə tutulub. Təmir çox idealdır. Gördüyünüz kimi. Girəcəkdə sağına mətbəxi və mətbəxdən terasa çıxışı. 4 otaqdır. Aşağıda da otaqlar var. Təmir edib yaşamaq olar. 2 ailə polna yerləşə bilər. Bir yataq otaq oradadır. İkinci yataq otağı burada gördüyünüz kimi geniş. Məmmədin ən gözəl yerləri. Bura üçüncü yataq otağı. Və burası sanitar qovşağı. Duş kabinəni yerində qoyulub, gördüyünüz kimi. Və burası isə dördüncü yataq otağı, qonaq otağı. Telesentinə kimi yığılıb. Start qiymət olaraq əzizləyicilər, 130 min manatda ipoteka da yaralıdır. Real alıcılara da yenə də endirim olacaq. Sağ olun, salamat qalın.